Ölkə ərazisində qarlı və yağışlı hava şəraiti davam etməkdədir. Milli Hidrometeorologiya Xidmətindən Doğru Xəbər Azərbaycan kanalına verilən məlumata görə ən güclü qar Qaxda 45 sm yağıb. Eyni zamanda Zaqatalada 44, Şəkidə və Ordubadda 29, Daşkəsəndə 26, Yardımlıda Gədəbəydə 20, digər rayonlarda isə 3-11 sm qar yağıb. Havanın minimal temperaturu Bakıda və Abşeronda 0 dərəcəyə yaxın, Naxçıvanda 2-5 dərəcə şaxta, Aran rayonlarında 1 dərəcəyə qədər şaxta, yüksək dağlıq rayonlarda isə 15 dərəcəyə qədər şaxta var. Zəfər yolu, Toğanalı Kəlbəcər istisu yolu, Qubadlı Laçın yolu, Füzuli Hadrut yolu, Bakı Quba yolu, Giləzi Xızı yolu, Qobustan Şamaxı Muğanlı yolu, Ağsu Yevlax yolu, İsmayıllı, Qəbələ, Oğuz, Şəki yolu, Qax Zaqatala yolu, Ələt Astara, Masallı, Yardımlı, Lənkəran və Lerik yolu, Gəncə Qazax yolu, və Hacı Qabul Bəhramtəpə Horadiz yolunda güclü qar və şaxta səbəbindən nəqliyyatın, eləcə də piyadaların hərəkətində ciddi problemlər yaşanır. Bəzi yollar gecə saatlarından etibarən buz bağlayıb. Hazırda yolların təmizlənməsi istiqamətində işlər davam etdirilir. Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədovanın sözlərinə görə, Bakıda və Abşeron yarımadasında, eləcə də rayonlarda qeyri-sabit hava şəraiti yanvarın 25-nə qədər davam edəcək. Bəzi yerlərdə sulu qar və qar yağacağı, eləcə də şimal-qərb küləyinin arabir güclənəcəyi gözlənilir.